70-ci ildən əkilən sahələrdir bura. Baxımsız qaldığına görə məhv olmuşdu. Amma bizim bu təsərrüfatımız buna qolluq elədiyinə görə, gübrəni vaxtı-vaxtında verdiyinə görə, kultivasiyaya gittiğine göre yaxşı bu fleşler əmələ gəlir. Bu sahədə mən 25 il işləmişəm. Maydə biraz çox idi, yağışa görə, şeyə görə yaxşı idi. Yayda yığırdık 100 kilo. Çay məhsulu biz keçən ilə nisbətən biraz çox yığmışıq. Onun da əsas səbəblərindən biri nəmişliklə əlaqədardır. Keçən il biz birinci yığımda 18 ton çay yığmışdı, bu il 26 ton vermişdi. Bu yığımda da Allah qoysa bir 10 ton, 12 ton çay verərik. İlin sonuna qədər də 50 tonu keçərik. Yəni hər hektarın da orta hesabla məhsuldarlığı 1,5, 1,8. Suvarmamız da şükür Allah'a yaxşıdır.